aslında devletimizin, kahraman askerlerimizin sayesinde ilerisi ve yükseldiği, bir neyse kendimiz işgalda hazır olduğunu. Mamadu. Ben. Paşaev. Ben. Bayramov. Ben. Hasanov. Ben. Yoldaş komandir, bu avtobus Karabağ'a geliyor. Bəli. Bizim yer adamlar oxşamırsa. Deyəsən jurnalistsə. Hardan bildiniz? Boynundakı fotoaparatdan, geyimindən. Əlindəki kamerada. İndi bizim rayonda jurnalist və əsgərlərdən başqa heç kim gəlmir. Lakin mən başa düşə bilmirəm, siz ora cəlb eləyən nədir? Ora döyüşmək üçün əsgərlər lazımdır, əli silahlı. Siz gedib burada niyə niyəsiniz? Ermənilər sizi öldürəndə onların şəkin çəkəsiniz? Müharibədə sadəcə silah və mərmilərlə qalib gəlmək olmaz. Bəzən bizlərə də ehtiyac olur. Mən birbaşa qəzetimiz üçün məlumat toplamalıyam. Həm Azərbaycan xalqına, həm də dünya informasiyasını çatdırmalıyam. Mən içəridəki əsgərlərdən az iş görmürəm. Gey komanda ilə danış. Dünya dərbəlik deyil ki. Mən nə bilim sən kimsən? Bura niyə gedirsən? Buyurun. Bu da mənim icazə kağızım. Nazirliyin icazəsi ilə. Yoldaş komandir, ümid edirəm ki, mənim gələcəyimlə bağlı sizə xəbər veriblər. Bizim qəzetin baş redaktoru nazirdən danışıb icazə alıb. Danışıblar, siz elə bilirsiniz burdakılar keyfdədir. Mən burada hər adamın həyatına cavabdehlik deyiləm. Nazirdəkilər oturublar üstü yerdə, burdan xəbərləri yoxdur. Məni qorumaq lazım deyil. Mən hara və nəyə gəldim yaxşı bilirəm. Sizin işiniz vətəni silahla qorumaqsa, mənim üçün burada baş verənləri dünyaya çatdırmaqdır. Hər kəsin bir silahı var. Bəzən qələm qılıncdan daha iti olur. Görəcəyəm qələmin itiliyini. Qoy başının üstündən bir dənə mərmi keçsin, onda səni burada tapsam nə yazdığını oxuyacaqam. Yoldaş komandir, mən iş başındayım. Mənim vəzifəm burdan informasiya çatdırmaqdır. Mən öz vəzifəmi icra etməyin də sizə deyil, öz rəhbərliyimə hesabat verəcəm. Bura bax, cavan oğlan, burda mənəm rəhbər. Sən isə əmrə tabi olmalısın, indi səkiz qazarmayam. Görürsən da xanım, başqasına elə bunlar biz burada keyfdəyik. Yenə uşaq-uşağı ilə göndərirlər bura. Biz bunlarla hansı döyüşə gedirlər. Yenə kənd cəmaatına, ümidimiz kənd cəmaatınadır. Yenə bunlar oğabla mağabirirlər. Qoşarlı atdılar, ağzından qoşarlı atdılar.
Yaralarımızın vəziyyəti yaxşıdır. İtişi yoxdur. Yaxşıdır. Bu döyüşdən də belə çıxdıq. Yaxşı olurlar inşallah. İnşallah. Çox belə qan qadalar görmüşük. İnşallah yaxşı olurlar. Allah özü köməklər olsun. Amin. Sən yazdıqlarını sonra mən oxuyarsan. Arxa cəbhəyə xəbər göndərim deyərsən düşmənə məlumat ötürməyə. Narahat olmayın yoldaş komandir. Ordumuza xəra gələcək məlumatlar yazmaram. Sağ olun uşaqlar, yaxşı taktika işlətdiniz. Əlim, sənə xüsusi təşəkkürlər. Kəndi arxadan daxil olmaq heç bizim ağlımıza belə gəlməzdi. O düşmənin də ailə, arvad uşağını, onları Qızılay para cəmiyyətinə təbir verərsiniz. Bizim öz əsgərlərimizi yetirtməyə yetərincə yeməyimiz yoxdur. Bir də bizim o yaralılarını ilədiniz. Kazarmaya göndərdinizmi? Bəli. 12-13 yaralı var. Yaralılarımız nə qədər az olsa, bir o qədər yaxşıdır. Sabahçı döyüş planını müzakirə edək. Sən burada neyirsən? Valideynləri hanı? Sənə döyüşmək üçün yaşın çox azdır. Qorxmursan? Yox. Valideynlərimi ermənilər öldürür. Xəllə mənə bir qaz kazama gətirdi. İndi mən əsgərlərə su daşıyıram, odun qırıram. Kömək eləyirəm. Orxan! Bəli, xəlləmi! Eşitmirsən? Gəl əsgərlərə su apar. Gəlirəm! Bir görsünüz, bir yerdə mənə ehtiyacları var. Orxan! Orxan! Bəli, Mustafa əmi. Gəl, gəl bura. Əsgərlərə su verdin? Bəli. Gəl, ot. Sabah gedib kəndi gəzərik. Kəndi mənə göstərərsin. Yaxşı. Verməli təsirkarlar hücumu davam edir. Bütün dünya bu həqiqəti görməlidir. Dinc əhali gör necə zülm eləyirlər. Bizim evdir. Gel bakalım şuraya. Sənin o balaca ürəyində böyük vətən eşqi var. İnsanları qəhrəman edən, bax elə o ürəkdir.
Mən həqiqətən bir qəhrəman olmaq istəyirəm. Onlar mənim astama anamı öldürüblər. Hə Orxan, mən bütün yazdıqlarımı başa göndərmək istəyirəm. Bəlkə onları elə səndən başa göndərim. Həm gedib Bakını görərsən, həm də gələcəkdə işləyəcəyin redaksiyanı görərsən. Nə deyirsən? Mən kəndimlə heç bir qırağa çıxmamışam axı. Da Bakıya getsəm, orada heç mənim bu qorxumum yoxdur. Mən orada bir qalacam. Sən narahat olma. Mən bizim redaktorla danışıb hər şeyi həll edəcəm. Sən haqq qəhrəmansan, sən belə səfərlərə hazır olmalısan. Bir xəlləm etmə icazə verər. Da burada onlara bir kömək eləm, uzdum qıram, su daşıyıram. Mən onunla danışaram. Sən burada gördükləri Bakıda danışsan, daha çox kömək etmiş olarsan. Çək, keç, bura sən də çək. Sizlər də buradasınız. Mən də burada qalmaq istəyirəm. Davamlı olaraq Bakıya məlumat göndərmək üçün. Amma burada topladığım məlumatları Orxanla başa göndərmək istəyirəm. İcazə versəniz onu Orxanla başa göndərərdim. Həm də onun üçün yeni bir başlanğıc olardı. Anam gillə də danışaram. Onu bizə yaxın olan məktəblərin birinə yazdırarlar. Axı indi onun təhsil almaq vaxtıdır. İndi onun döyüşən vaxtı deyil, təhsil almaq vaxtıdır. Mən də uşaqların burada olmağını istəmirəm. Körpü uşağın ölümü ilə özümü günahkar hiss edirəm. Yaxşı fikir gəlişmisən. Sabah başı avtobus ilə yola salarıq. Bu haqda düşünmüsən, özü ilə danışmısan? Hə, danışdım. Etiraz etmədim. Amma onun könlü burada qalıb. İstəyir buradakılar köməklik eləsin. Amma mən yenə redaksiyayla danışaram, ona köməklik eləyərlər. Həm də bir də burada baş verənlər onun dilinə işlərə daha yaxşı olar. Deməli, bizim də qalmağa qərar verdin. Çox sevindim. Əli silah tutan bütün insanlara ehtiyacımız var. Vətənim bugündə mən Bakıya qayıdıb rahat yaşaya bilmərəm. Mən sadəcə burada qalıb döyüşməyəcəm. Həm də döyüşün tarixini yazacağam. Mən sadəcə silahla deyil, gələn və kamerayla döyüşəcəm. Nə deyirəm, cavan oğlan? Allah sənə də bizə də kömək olsun. Əziz qardaşım Orxan, sən bu məktubu oxuduqda buralardan uzaqlarda olacaqsan. Amma ruhunun və qəlbinin hər zaman bizimlə olacağından əminəm. Sən mənim əmanətlərimi lazımi ünvanlara çatdırdığın üçün böyük qəhrəmanlıq etmişsən. Bunu unutma. Mən də burada həm öz yerimə, həm də sənin yerinə döyüşəcəm. Bir əlimdə kamera, bir əlimdə silah. Əgər geri gəlməsəm, kameranı axtarıb tap. Bilirsən, onu ağızdan asmaq adətimdir. Mənə bir şey olarsa, bir çox kameranı sənə hədiyə edirəm. Mən burada sənə əvəz etdiyim kimi, sən də orada mən əvəz et. Müharibə bitənə qədər o kameranı əlindən yerə qoyma. Mənim yarımçıq buraxdığım bir işi sən tamamla. Amma əminəm ki, müharibə tezliklə bitəcək və biz səninlə Bakıda görüşəcəyik. Bunları hər ehtimala qarşı birdən görüşməsək, sən nə ehtimala olduğunu biləsən deyə yazdım. Nədir yoldaş jurnalist? Deyəsən, Bakıya getmədiyinə görə çox peşmansın. Yox, yoldaş komandir. Sadəcə Orxana görə çox narahatam. Görəsən, sağ-salamat getdi, çatdı. Ona görə çox narahatam. Ümid edirəm, sənin göndərdiyin məlumatları tezliklə redaksiyaya çatdırarlar. Əslində, burada yaşananlar çoxdan dünyaya çatdırılmalıydı.
Öldürürəm hamısını. Biz keçikdik. Öldürüblər hamısını. Həsənov. Məmmədov. Mustafa əmi. Mustafa əmi. Biz keçikdik. Biz keçikdik Mustafa əmi. Orxan nə yaptı Orxan? Bir dəqiqə yoldaş komandir. Mustafa əmi. Mən də sənin kimi jurnalist olacağam. İnanıram ki, indi Mustafa əminin timsalında bütün şəhidlərimizin ruhu şaddır. Siz o ağır günlərin şahidi olmuşsunuz. Bildiyimiz qədər Mustafa sizi balaca qardaşı kimi öz himayəsinə götürmüşdü. Mustafa əmi haqqında günlərlə da danışsam da bəs eləməz. O başqa cür insan idi. Onun ürəyi həmişə vətən eşqi ilə döyülürdü. Mən bu səviyyəyə çatmağımda Mustafa əmiyə minnətdaram. Bilirsiniz, o mənə həm böyük qardaş, həm də ata kimi idi. Siz onun layiqli davamçısı olmuşsunuz. Bilirsiniz, Mustafa əmi döyüşlərdə öz kamerası ilə, qələmi ilə döyüşürdü. O istəyirdi ki, bizə qarşı olan bu haqsızlığı, erməni vəhşiliyini dünyaya çatdırsın. Ona görə gecəsini gündüzünə qatmışdı. Bütün günü səngərlərdə əsgərlərimizin yanında olurdu. Məhz onun çəkdiyi kadrlar vasitəsilə dünya bizə qarşı olan bu haqsızlığı, bu vəhşilikləri gördü. Həmkarımız çox şərəfli insan oldu. Şərəfli ölüm şəhidlik zirvəsinə yüksəlir. Allah şəhidlərimizə rəhmət eləsin. Amin.